Əgər Apple-in öz markası olan başüstü qulaqlıqları AirPods Max-in pərəstişkarısınızsa, yeni nəsil modelin nə zaman çıxacağını maraqla gözləyirsiniz. Apple keçən payızda bu qulaqlıqları USB bağlantı nöqtəsi ilə yenilədi, lakin bundan başqa əhəmiyyətli bir dəyişiklik etmədi. Ən bahalı AirPods modeli olmasına baxmayaraq, AirPods Max hələ də ən ucuz AirPods 4 modelində belə olan bəzi xüsusiyyətlərdən məhrumdur və köhnə hibrid çipi ilə işləyir. Yeni nəsil AirPods Max nə zaman gələcək? Analitik Ming Chi Kuo'nun verdiyi məlumata görə, Apple-in yeni nəsil AirPods Max modelini bazara çıxarması üçün bir qədər də gözləmək lazım olacaq. Kuo paylaşdığı bir tweetdə bu qulaqlıqların 2027-ci ildən tez təqdim olunmayacağını bildirib. Kuo'ya görə 2027-ci il modeli olan AirPods Max tamamilə yeni bir dizaynla gələcək. Bu da yalnız kiçik texniki yeniləmə deyil, əhatəli bir dəyişikliklə qarşılaşacağımızı göstərir. Yeni modelin ən çox diqqət çəkən xüsusiyyəti isə daha yüngül bir quruluşa malik olması olacaq. Bu dəyişiklik, hazırki modelin ən çox tənqid edilən cəhətlərindən biri olan çəki problemini birbaşa hədəf alır. Mövcud AirPods Max modelində intensiv şəkildə alüminiumdan istifadə olunması uzun müddətli istifadə zamanı bəzi istifadəçilər üçün narahatlıq yarada bilir.